Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərim. Bu gün Xırdalan şəhərində belə gözəl, hündür, saray kimi bir evimiz çıxıb satışa. Evimiz 3 mərtəbədən ibarətdir. Tam kupçalıdır. Daxil oluruq evimizə. Bura əl qapısıdır daxil olmaq üçün. O tərəfdən isə maşın qaraja daxil olmaq üçün belə bir qapısı vardır. Onu göstərim. Bura evimizin geniş bir qapısı. Bura bir həyətdir. Bura ümumi xoddur evə daxil olmaq üçün. Bura isə evimizin belə həyətinə aid olan bir yerdir. Burada isə ümumi bir otaq var, göstərir. Qalxırıq evimizin deməli birinci mərtəbəsinə. Qalxdıq evimizin birinci mərtəbəsinə. Burada belə bir geniş mətbəx görünür. Mətbəxdən iki pəncərə, çolaq görünüşü. Ətraf yaşayışlıdır. Böyük evlər, binalar tikilib. Bura isə evimizin belə bir otağı var. Burası belə bir geniş evimizin qonaq otağıdır. Üç pəncərəsi var, çölə baxışı hal-hazırda görünür. Əhatəsində böyük villalar tikilib, tam yaşayışlıdır. Qalxılır ikinci mərtəbəyə. Mərmərdən pilləkənlər yığılmışdır. Bura evimizin dəhlizi ikinci mərtəbəyə aiddir. Daxil oluruq belə bir böyük, işıqlı qonaq otağıdır. Kim istəsə nə kim istifadə edər. Buradan isə ətraf evlər görünür. Dəhlizdən eyvana belə bir eyvanı vardır. Daxil olduq eyvana. Burası evimizin belə bir otağı var, yataq otağı. Burası isə ümumi sanitar qovşağı, ikinci mərtəbəyə aiddir. Bu isə digər üçüncü otaq, yataq otağıdır. Deməli, yenə təkrar edirəm, evimiz tikilib 2-ci Milyonlər məhəlləsində 5 otaqdan ibarətdir. Tam kupçalı, qiymət 168 min. Profildən nömrəmiz var. Kimə maraqlıdır, buyursun, zəng vursun. Sahibi tərəfindən ev istəyən endirim olacaq.